Qadın və kişi bir-biri ilə müqayisə edilməməlidir. Qadınla kişini bir-biri ilə müqayisə etdiyin andan sən uçuruma gedirsən. Qadın emosional varlıqdır, kişi rasional varlıqdır. Qadın hissiyatlıdır. Hissləri daha çoxdur kişidən. Qadın hissiyatlı, emosional olduğu üçün sərbəst qərar vermə qabiliyyəti biraz zəif olur. Kişi isə rasional varlıqdır. Emosiyası biraz azdır. Rasional olduğu üçün gələcəyi görmədə, gələcəkdə bir qərar verəndə bundan doğru nəticələr çıxacağını kişi daha yaxşı bilir. Qadınlar emosional olduqları üçün daha çox aldanmağa məruz qalırlar. Niyə görə? Çünki hissiyat. Hissiyat olan yerdə ağıl biraz zəifləmiş olur. Amma ağılla hissiyatın birlikdə vəhdəti olduqda bu insan daha üstün insan olur, üst insan olur. Bir də bir fiziki bölünmə var, cinsəlliyi var. Fiziki olaraq bu qadın, bu kişidir. Bir də var psixi bölünmə. Bir kişi psixi olaraq qadın ola bilər və ya bir qadın psixi olaraq kişi ola bilər. Yəni, hər bir kişinin içində bir qadın olmalıdır. Hər bir kişinin içində olan qadın qarşıdakı qadını da yaxşı anlaya bilir. Və ya qadının içərisində bir kişi olduqda o qarşısındakı kişini anlaya bilir. Emosional var. Məsələn, gözlər. Gözlər bizi aldadır. Gözlər nə qədər iridirsə, bir o qədər çox informasiya qəbul edir. Çox informasiya qəbul elədiyinə görə də aldada bilir. Məsələn, yeganə bizim 5 hissiyat üzvümüz var. Qoxudur, görmədir, dad bilmədir, eşitmədir, toxunmadır. Bunların hamısı beynin talamusundan keçir. Beynin talamusu dedikdə, yəni bir postdur. Hamısına nəzarət var, amma yeganə bir hissiyat üzvü var. O qoxudur, o talamusa girmədən birbaşa limbik sistemə gedir. Limbik sistem də bizim bütün informasiyalarımızın olduğu yerdir. Ona görə 30 il qoxu yaddaşı qalır. Yəni, bir iyi duyarsan, 25 ildən sonra o iyi duyanda xatırlaya bilərsən həmin alsan. Amma görməklə 15 ildən o tərəfə nə isə xatırlaya bilməsən, eşitmə hətta görmədən daha belə deyim, etibarlı bir analizatordur, informasiya vasitəsidir. Məsələn, görməklə baxdıqda mən sizi görürəm. Mən göz qapaqlarımı yumduqda da sizi görürəm. Amma əsl görmə onda başlayır. Gözləri yumanda, beynin ənsə paylarında aktivliyi başlayır və həmin aktivlik, alfa aktivliyi deyirlər. Mən sizi həmin o 8-12 Hz alfa frekansında görürəm. Əsl görmə odur. Gözlər yumulu olan anda görmə. Bəzən buna bəsirət gözü də buradan deyirlər. Epifiz deyilir və s.